Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Elektron Təhlükəsizlik Xidməti WhatsApp üzərindən həyata keçirilən daha bir phishing kampaniyasını qeydə alıb. Kiber dələduzlar tərəfindən həyata keçirilən növbəti phishing kampaniyasının hədəfi müəllim və tələbələrdir. WhatsApp üzərindən pulsuz laptop dəstəyi 2020 başlığı ilə göndərilən spam mesajlardan güya kompüter şirkətləri tərəfindən müəllim və tələbələrə pulsuz notebookların təqdim edildiyi bildirilir. Məqsəd saxta reklam baxışları toplamaqla asan yolla gəlir əldə etmək, istifadəçiləri üçüncü tərəf tətbiqləri yükləməyə vadar etmək və fərdi məlumatları ələ keçirilməsidir. Bu cür kibir hücumlardan qorunmanın ilk üsulu alınan hər mesaja şübhə ilə yanaşmaq, məlumatın düzgünlüyünü fərqli əlaqə vasitələrindən istifadə etməklə yoxlamaqdır. WhatsApp'dan başqa son günlərdə Azərbaycanda Facebook istifadəçilərinin hesablarının bloklanması halları ilə bağlı müraciətlərin də sayı artıb. Cəbhədə Ermənistanın geniş miqyaslı təxribatlarının başlandığı gündən ölkə üzrə kibir hücumların sayı 5-6 dəfə artıb. Xarici ölkələrdən daxil olan zənglər, web kameraların sındırılması, router və modemlərə, xəbər saytlarına hücumlar, sosial şəbəkə hesablarının saxtalaşdırılması, phishing hücumları demək olar ki, hər gün baş verən düşmən təxribatlarıdır. Son günlərdə Azərbaycanda Facebook istifadəçilərinin hesablarının bloklanması halları da artıb. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Elektron Təhlükəsizlik Xidməti Facebook sosial şəbəkə istifadəçilərini hesablarının bloklanmasının və ya ləğv edilməsinin qarşısını almaq üçün mövcud qaydalara əməl etməyə çağırır. Əgər qaydaları pozmadığınızı və Facebook tərəfindən hesabınızın qəsdən bloklandığını düşünürsünüzsə, Facebookun rəsmi müraciət formasını dolduraraq müraciət etməlisiniz. Deməli, ilk növbədə hesabınızı qeydiyyatdan keçirərkən istifadə etdiyiniz elektron poçt ünvanı və ya mobil nömrənizi, sonra hesabınızda göstərilən ad və soyadınızı Facebookda olduğu kimi göstərilməklə, daha sonra isə şəxsiyyət vəsiqənizin aydın görünən şəklini JPEG formatında daxil edirsiniz. Daha sonra Send, yəni göndər düyməsini sıxaraq müraciətinizi Facebooka göndərə bilərsiniz. Kiber hücumlar bununla bitmir. COVID-19-la bağlı phishing hücumlar da son zamanlar artıb. Daha bir phishing hücumunda istifadəçinin mobil nömrəsinin güya WhatsApp tərəfindən COVID-19 ilə bağlı kampaniyada qalib gəldiyi və 700 min Amerika dolları məbləğində pul mükafatı qazandığı bildirilir. Mükafatı almaq üçün istifadəçidən mesajda göstərilən qeydiyyat nömrəsini qeyd olunan elektron poçt ünvanına göndərməsi istənilir. Sonra vətəndaşa mobil nömrəsinin şanslı nömrə olaraq seçildiyi təbrik mesajı göndərilir və ödəniş üçün ad, soyad, yaşadığı ölkə, mülkiyyəti, cinsi, ailə vəziyyəti kimi fərdi məlumatları təqdim etməsi istənilir. Bunu edən istifadəçiyə fərqli elektron poçtdan saxta hədiyyə sertifikatı göndərilir və bank əməliyyatlarının aparılması üçün göndərilən elektron poçt ünvanına mesaj yazması bildirilir. Həmin elektron poçta cavab olaraq saxta köçürmənin edilməsi üçün istifadəçidən bank hesabı məlumatları və şəxsiyyət vəsiqəsi istənilir. İstifadəçi məlumatları təqdim etdikdə onlar kiberdələduzun əlinə keçir və digər bədniyyətli əməlləri həyata keçirilməsində istifadə edilir. Ümumiyyətlə, bu cür mesajlar alan istifadəçilərdən xahiş olunur ki, bu mesajlara cavab verməsinlər və report spam, yəni şikayət et seçimini etməklə mesajı spam olaraq şikayət etsinlər. Hər hansı şirkət, qurum və ya təşkilat adından bu kimi məlumatlar aldıqda, ilk öncə həmin müəssisə ilə əlaqə saxlayaraq və ya web browserda açılan yeni səhifədə onun rəsmi saytına daxil olaraq məlumatın düzgünlüyündən əmin olsunlar. Həmçinin bu kimi hallarla üzləşdikdə 3w.cert.az saytı və ya reports@cert.az elektron poçt ünvanı vasitəsilə elektron təhlükəsizlik xidmətinə məlumat versinlər.